O payız Azərbaycan insanının xatirəsində həmişəlik qaldı. O gün Bakı əzizdən əziz bir insanla vidalaşırdı. 1948-ci ilin payızı idi. Üzeyir bəydən ayrılırdı Azərbaycan. Səməd Vurğun o qəmli günlərdə bütün varlığını titrədən ağrının hökmü ilə bu sətirləri yazmışdı. Bir qocaman qartalın qanatları dayandı. O bir daha qıy vırıb dağlardan keçməyəcək. Dünya öz yerindədir, yenə səhər oyandı. Osa vətən dağının suyundan içməyəcək. Ah, o bir də göz açıb görməyəcək dünyanı. Dostlar ilə bir daha gəlməyəcək üz-üzə. Sustu onun rübabı, sındı qurşun qələmi. Yeni-yeni nəğmələr qoşmayacaq o bizə. Ölüm sevinməsin qoy. Ömrünü vermir bada, el qədrini canından daha artıq bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Mən bu kiçik şeirimi yazıram göz yaşımla, çünki vidalaşıram bir ürək sirdaşımla. Və o gün, o kədərli ayrılıq saatlarında Bülbül Üzeyir bəyin məzarı başında sənsiz oxuyurdu. Amma illər öncə birgə çalışıb yaratdıqları, yeni-yeni əsərləri ilə Azərbaycanı sevindirdikləri günlərdə Səməd Vurğun Üzeyir Hacıbəyli haqqında daha bir şeir yazmışdı. O şeirin gözləri uzaq, ən uzaq sabahlara dikilmişdi. Bu şeirin içərisində onların hələ 10 illər boyu əl-ələ, çiyin-çiyinə, Azərbaycan naminə, böyük quruculuq yolunda irəliləmək eşqi, arzusu vardı. O şeir Səməd Vurğunun kitablarına düşməyib, bir təsadüf nəticəsində salamat qalıb. Üzeyir bəyin yaxınlarından olmuş, onun köməkçisi işləmiş. Uzun illər sonra böyük bəstəkarın ev muzeyi yaradılarkən həmin muzeyə rəhbərlik etmiş Ramazan Xəlilov qoruyub saxlamışdı o şeiri. Qartal kimi qanatlanıb fəzaları aşarsan, bir ülviyyət aləminin qucağında yaşarsan, o aləmin ziynətidir ayın, günün cəmalı, rübabında qanad açır insanlığın kəmalı. Zaman görmüş, dünya görmüş, müqəddəs bir vətənin övladısan, şərəfindir, şöhrətindir bu sənin. Hər dil açıb danışdıqca yaratdığın nəğmələr, günəş kimi bayraq çəkir xəyalımda min səhər. Min səhər ki, onun hüsnü şeir qədər gözəldi. Yaratdığın o günəşlər, o çəmənlər gözəldi. Gözəlliyin heykəlidir sənətində canlanan, vətən mülkü alqış deyir bu sənətə hər zaman. Dilaşdıqca rübabının o mənalı telləri, ürəyində min ney tutur Azərbaycan elləri. Nəğmən gəzir çəmənləri gözəllərin dilində, sevdasına qanat verir bülbülün də, gülün də. Nə zaman ki ümman olub dalğalanır ürəyin, mən duyuram mənasını min müqəddəs diləyin. Sən ki həyat aşiqisən, qoy bu eşqin var olsun, nəsillərdən nəsillərə adın yadigar olsun. Qartal kimi qanatlanıb fəzaları aşarsan, bir ülviyyət aləminin qucağında yaşarsan. O aləmin ziynətidir, ayın, günün cəmalı, rübabında qanad açır insanlığın kəmalı. Hüsnün gözəl ayətləri sevgir canan, olmuş bütün aləmdə sən şəminə şanan. Gəl elə nə vaziş, gəl elə nə vaziş mələk bu sələbin. Çünki gözəlin bu səsini aşıq edirsən. Çünki
sessizlik aş gelirse. ...1980-ci illərin əvvəlləri idi. Maestro Niyazi ilə otururdum üz-üzə, məni qaytarırdı 20-ci əsrin əvvəllərinə, öz uşaqlıq, yeniyetməlik çağlarına. Üzeyir Bəygildə böyük ustadın ad günlərinin qeyd edildiyi mərasimlərə, məclislərə. Hər il sentyabrın 18-də günün birinci yarısında nahara Müslüm Bəygilə toplaşarlarmış. Müslüm Bəyin ad gününü qeyd eləyərlərmiş. Müslüm Bəy də silahdaşı, məsləkdaşı, qardaşca yaxın bildiyi Üzeyir Bəylə eyni ildə, eyni gündə doğulmuşdu. 1885-ci il sentyabr ayının 18-də. Axşamlarsa yığışırlarmış Üzeyir Bəygilə. Həm Üzeyir Bəyin, həm Müslüm Bəyin ad günlərini müştərək qeyd eləməyə. Maestro danışardı və o şən məclislərin hər cizgisi gözüm önündə canlanardı. Mən elə gələrdi ki, sanki o məclislərin içərisində mən dolmuşam. Üzeyir bəy nə qədər yaşayacaq? Yenə hər il sentyabrın 18-i gəlir və Azərbaycan insanı üçün Üzeyir bəy sanki elə bu günlərin içərisində bizimlə eyni vaxtın axarında olan insan kimi təzədən canlanır. Və nə qədər ki, millətimiz var, nə qədər ki, bu millətin ruhunda Üzeyir bəyin adı və əsərləri yaşayır, o elə müasirimiz olaraq qalacaq. Sentyabrın 18-də də, qarşıdan gələn başqa hər yeni gündə də.